gözelim bir dayan göreyim. Ey aşkında ben yanan kimi bir sen de yan göreyim. Sevgilim, hain rakiplerle gülüp oynayan görün. Çeşmi zaman eder sana yafet tokunmasın. Daim o kara zülfü göz üstünde yan görüm. Aydan adı biz adam. Bəli, hörmətli tamaşaçılar, bugün biz Azərbaycan muğam sənətinin sütunlarından biri, xalq mahnılarının, muğam sənətinin, muğam ifaçılığının təbliğində və inkişafında böyük xidmətləri olmuş xanəndə xalq artisti Əlibaba Məmmədovun ötən günlərinə qayıdacağıq. Əlibaba Məmmədov hər bir musiqi sevən insan üçün, Azərbaycan xalqının nümayəndəsi üçün çox dəyərli və əziz sənətkardır. Sözün əsl mənasında öz dəstəxətti, öz üslubu, musiqiyə öz yanaşması olan sənətkar, milyonlarla insanın qəlbində doğrudan da böyük bir sevgisi olan şəxsiyyət haqqında bugün qonaqlarımızla şirin-şirin xatirələr və söhbətlər eləyəcəyik. Bəli, təqdim eləyək qonaqlarımızı. Məmnuniyyətlə. Hörmətli, sevimli bəstəkarımız, Respublikanın xalq artisti, dəyərli incəsənət xadimi Sərdar Fərəcov. Xalq artisti Profesor Mənsum İbrahimov studiyamızdadır bugün. Daha bir xalq artisti, görkəmli tarzənlərimizdən biri Vamiq Məmmədəliyev bizimlə birlikdədir. Yazıçılar Birliyinin katibi, yazıcı dramaturq İlqar Fəhmi. Və Nazim Kazımov, əməkdar incəsənət xadimi, hörmətli professor. Xoş gəlmisiniz. Hamınızı xoş gördük studiyamızda. Xoş gününüz olsun. Əlibaba Məmmədov haqqında çox gözəl xatirələriniz var, bilirik. Və ondan əvvəl gəlin Əlibaba Məmmədovun həyat və yaradıcılığına bir nəzər salaq. Əməkdaşlarımız sujet hazırlayıb. O, hər kəsə nəsib olmayan ömür yaşadı. Səsinin qüdrəti ilə ölkələr gəzdi. Həyatında çox alqışlar eşitdi. Saysız mükafat və fəxri adlarla təltif olundu. Qəlbi sənət eşqi ilə vuran, ruhu sənətdən pərvazlanan, sənətin zirvəsinə doğru yolda çətinliyə sinə gərib, o zirvəni fəth eləyən xanəndə, bəstəkar, pedaqoq Əlibaba Məmmədov. Zaman edər sənə yafət toxunmasın. Daim o qara zülfü göz üstündə yan görüm. Aydan adı biz adam. Ömrünü muğam irsinin qorunmasına, yeni ifaçılar məktəbinin yetişməsinə sərf eləyən, muğamla müasir mahnılar arasında əlaqə yaradan ustad sənətkar hələ uşaqlıq dövründən musiqiyə maraq göstərib. Müxtəlif müsabiqələrdə iştirak edən gəncin gözəl səsi, məlahətli ifa tərzi ustad Seyid Şuşinskinin diqqətini cəlb edib. Əlibaba Məmmədov 1945-ci ildən Azərbaycan Dövlət Filarmoniyasının solisti olaraq ifa etdiyi 100-dən çox mahnı və təsnifə öz möhrünü vurub. Onun böyük şövq və məhəbbətlə oxuduğu hər bir musiqi əsəri insanı nikbin notlara kökləyir. Min bir mətləbdən xəbər verən, istər xalq mahnısı, istərsə də muğam dəstgahının ahəngindəki duaların sədası dinləyicini düşündürür. Onun Maestro Niyazinin təşəbbüsü ilə yaratdığı Humayun Xalq Çalğı Alətləri Ansamblı, Əlibaba Məmmədovun mənəvi və sənət dünyasının mükəmməl şəkildə təzahürü oldu. Ülfəti dostluğa bağlar mənim Azərbaycanım. Şərəfim, şöhrətim, şanım. Hələ gənclik illərindən mahnılar bəstələyən sənətkar Füzuli, Mikayıl Müşfiq, Əliyağa Vahidin sözlərinə yazdığı mahnıları dövrümüzün şöhrətli müğənniləri tərəfindən sevilərək ifa edilib və bu gün də unudulmur. Bu, sənətkarın xoşbəxtliyidir ki, onun ifası və mahnıları da xalq tərəfindən rəğbətlə qarşılanır. O, ürəyinin diktəsi ilə yaratdığı mahnıları təvazökarlığından xalq mahnısı adlandırırdı. Xalq sevgisindən qiymətli heç bir şey yoxdur. O xanandakı xalqın rəğbətini qazana bilir, o çox böyük xan. Türk dünyasının sevilən sənətçisi, şöhrət və istiqlal ordenli xalq artisti Əlibaba Məmmədov
gənc nəslə muğam və xalq mahnılarımızın incəliklərini öyrətməklə yüz illərlə gələn ənənəni davam etdirdi. Respublikamızda son dövrlərdə muğam sənətinə göstərilən qayğı, bu sənətə verilən qiymət sanki sənətkarın ömrünü uzatdı. Ustad Heydər Əliyev fondu tərəfindən keçirilən muğam müsabiqələrində gənc ifaçıların seçilməsində iştirak etdi. O, Beynəlxalq Muğam Mərkəzinin yaradılmasının şahidi oldu. Fərəhli günlər yaşayan sənətkar haqlı olaraq deyirdi. Dillər əzbəri olan mahnıda olduğu kimi Əli Baba Məmmədov bənzərsiz səsi ilə qəlbimizdə yaşayacaq. Şad olsun, unudulmaz evet. Sənətkardan danışacağıq. Sərdar müəllim, başlayaq elə sizlə söhbətimizə. Ürək istənilən yaşda insana yaşa deyir, kim həyatdan doyur, kim həyatdan bezir ki, deyilmi? O da ola ki, Əli Baba Məmmədov kimi bir həyatı sevən, sənətini sevən sənətkar. Bilirsiniz, Əli Baba müəllimin necə qüdrətli bir sənətkar olması dünənin, 5 ilin, 10 ilin söhbəti deyil. Əli Baba müəllim sənətə gələndən artıq elə bir səviyyə göstərmişdi ki, bir mənalı olaraq onu qüdrətli sənətkarların cərgəsinə daxil etmişdilər. Hələ biz bayaq Şur filmindən bir fragmenta baxdıq. Bəli. Bu film çəkiləndə cəmi 2-3 qüdrətli sənətkarımız, yəni muğam ustaları çəkilmişdilər və onlardan biri Əli Baba müəllim idi. Əli Baba müəllim idi, o kollektivdə səhv edirəm. Əli Baba ən gəncə Arif müəllim idi, Allah canını sağ eləsin. Lakin, yəni, o zaman bilirik ki, böyük nəzarət var idi, diqqət var idi, ölçüb biçirdilər hər şey. Və Əhməd Bakıxanov kimi bir sənətkar məhz bunları seçmişdisə, deməli bu, filmdə görürsünüz, əbədi yaşar bir film oldu və Azərbaycan muğam sənətinin qüdrətini göstərən filmlərdən biridir. Və bunların içərisində Əli Baba müəllim öz səsi və fikir veririk, nə qədər muğamı düz oxumaq, sözlərin tələffüzü nə qədər düz, qəzəlin, qəzələ münasibət, qəzəldəki ifadəni necə səsi ilə, mimikası ilə çatdırmaq, bunlar ancaq böyük sənətkarlara qismət olan şərtlərdir ki, onlar Əli Baba müəllimdə var idi. Sonrakı illərdə əlbəttə Əli Baba müəllim necə deyərlər, daşın üstünə daş qoyub o binanı ucaltdı. Həm şöhrətini ucaltdı, həm yaradıcılığını zənginləşdirdi, həm də ki, Azərbaycan muğam mədəniyyətinə, musiqi mədəniyyətinə töhfələr verdi. Onun bəstələdiyi nə qədər mahnı, nə qədər təsnif bugün bizim müasir ifaçılarımızın əsas bazasıdır. Məsum müəllim bunu təsdiq edər əlbəttə ki. Yəni, bugün gənclər də onu oxuyur, yaşlılar da oxuyur. Bu Əli Baba müəllimin bizə qoyduğu ən böyük yadigar və başqa bir tərəfdən də ki, onun qoyduqlarının nə qədər qiymətli olmasıdır ki, onlar yaşayır və öz müəllifini də yaşadır. Bəli, əlbəttə ki, Sərdar müəllim, Əli Baba müəllim bu dərəcəyə çatmaq üçün böyük bir yol keçib gəlib. Vamiq müəllim, 60-cı illərdən üzv yana tar çalırsınız. Böyük sənətkarlardan dərs almışsınız və çox görkəmli xanəndələri müşahidə eləmişsiniz. Eyni zamanda da Əli Baba Məmmədov. Toylarda birlikdə olmuşsunuz, dostluğunuz olub ailəcə. Buyurun, sizdən başlayaq. Onun o uşaq vaxtı heç kimdən öyrənmədən o ifaçılığa başlamağından istəyirəm biraz. Deməli ki, o vaxtı, deməli ki, Bakının Maştağı qəsəbəsi kəndi böyük kəndlərdən sayılırdı, o mərkəz sayılırdı. Hətta rayon mərkəzində olmuşdu bu 60-cı illərdə. Ona görə orada birinci dəfə orada 10 nömrəli musiqi məktəbi fəaliyyət göstərirdi. Ara kəndlərdən ora gəlirdilər. Biz onadan, bir yəhdən, kəndlərdə ora gəlirdilər, təhsil alırdılar. Mənim əmrisi Güləhəmət özü deyərdi. Əmrisi yaxşı xanəndə olub, yaxşı da səs olub. Deyər ki, mən əlimdən çox şey öyrənmişəm. Həmişə deyirdi onu. Hətta Cabbar Qaryağda oldu. Məclislərə gələndə birinci yev oyuna görüşərmiş. Yəni ki, oyuna hesablaşarmış. Muğamı çox gözəl verirdi, yaxşı da səsi olub. Sonra bizim görkəmli o vaxtı opera müğəndisi Şirzad Hüseynov o vaxt Maştağı musiqi məktəbində işləyib. Mənim bunları görüb hamısını. Şirzad oğlu Fərman Hüseynov vardı, rəhmətli tarzən. Yəni, bunlar hamısı görə-görə gəlib. Əli Baba müəllim çox uzun yollar keçib, axırda gəlib o Əli Baba Məmmədov. Çox çətinliyinə əvvəl başqa musiqi alətlərində ifa eləyib, nağarada, nəfəs alətlərində. Onu da görür ki, oxumaq istedadı var. Çünki evdə var axı, nəsrdə var.
Sonra keçib xanəndəliyə. O da xanəndəliyə görə hər adam işi döyürdü. O da hünər lazımdır. İranda bu sənətə hünərmənd deyirlər. Yəni ki, hünərli sənət. Toylardan başlayıb, elə deyilmi? Gəli yox, toylardan, məclislərdən. Yəni ki, hünərin varsa çıx meydana. Hər adamın hünəri deyil meydana çıxmaq. Onu Əlbəbun müəllim, o yaxşı müəllimlərdən dərs aldı. Seyir Şunski. Və ondan, o Seyir Şunski'dən çox yaxşı öyrəndi. Bütün yolları, şöbələri, hərdən məyinə söhbət yeriyəndə hesablaşırdıq. Muğamın şöbə və güşələri. Mən çox vaxt ondan bəhrələnirdim. Görüm, Əlbəbun müəllim, çünki o həm yaşı məndən çoxdur, həm də ki, biliydi, çox idi. Ondan bəhrələnirdim mən. Məyən, yaddan çıxmış güşələr, şöbələr, bunlar Seyir Şunski'dən öyrənmişdi. Hətta birinci dəfə özü söhbət elədi ki, gəldim Seyir Şunski yanına, dedim ki, onlar ağa deyil, ağa bir dənə mən Dəşti Muğam oxumaq istəyirəm. Dedi ki, sən hardan öyrənmişsin onu? Dedim ki, öyrənmişəm. Neysə deyir, Dəşti Muğamını mən yavaş-yavaş gətirdim, çatdırdım şeyə, dəstgah şəklində. Bu təxmini 70-ci illərdə mənə güman ki, onu lentə aldım. Çox gözəl ki, Dəşti Muğanı birinci dəfə Əlbəbun müəllim özündən məxsus idi, kamança ilə oxuyub. Kamança müşahiyyəti ilə Tələt Bakıxanovdur kamançada. Yəni ki, bunlar hamısı göz qabağında olub. Əlbəbun müəllim Abşeronda ən dəbdə olan xanəndələrdən biri olub. Həm yerişi, cəmaatlə rəftarı, ağayana söhbətləri. Yəni ki, necə deyim, çünki o özündən əvvəlkilərdən çox bəhrələnib. İstəyir, özündən böyük alimlərdən, həmişə söhbət eləyərdi, məclislərdə çox hərəsindən bir şey götürüb. Axırda gəlib olub Əlbəbun Məmmədov. Gözəl Vamiq müəllim. Nazim müəllimlə burada bir məqamı istəyirəm davam eləyək. Baxın, Vamiq müəllim söhbətində Nazim müəllim çox maraqlı bir məsələyə toxundu ki, müəllimlərindən çox şey öyrənib. Bir məsələ də var ki, Əlbəbun Məmmədov özü də mükəmməl müəllim oldu axı. Bilirsinizmi, o müəllim sözünün yükünü, məsuliyyətini tam olaraq dərk edən və o cür bir ustad sənətkara çevrildi. İstərdik Əlbəbun müəllimin bu keyfiyyətlərindən, siz özünüz də pedaqoqsuz, bir danışasınız. Mən qeyd edim ki, Əlbəbun müəllim haqqında danışıldı. Ancaq mən qeyd edim ki, görkəmli xanəndəmiz Xan Şunskin 100 illiyi keçirilirdi və bizim o vaxt ki, Asosional Musiqi Kollecinin zalı balacı olduğuna biz tədbirləri Maliyyə Kredit Kollecində və Sənaye Pedagoji Kollecdə keçirdik. İçində də Əlbəbun müəllim iştirak elədi. Sənaye Pedagoji Kollecdə dedi ki, tələbələrə ki, ay uşaqlar, mən bu binada oxumuşam. Əlbəbun müəllim ilk dəfə peşə texniki məktəbi bitirib. Bunu bəlkə çoxları bilmir. Və oranı bitirəndən sonra təyinatla Türkmənistana gedib. Orada neft sahəsində texniki işləyib. Və Aşqabadda 1948-ci ildə zəlzəli olanda oktyabr ayında 176 bin həlak olub oza. 7.6 bal gücündə zəlzəl olub. Və bir il orada işləyibdir, yaxşı maaş alırdı. Mən böyük hörmət qazanmışdım, oxuyurdum da orada. Nara da çalırdım. Belə böyük hörmətim var idi. Yaxşı iş qayıtmaq da fikrim yox idi. Ancaq Aşqabaddakı məsələdən sonra mənə rəis çağırdı. Dedi ki, sən vətənə qayıtsan daha yaxşı olar. Və Bakıya qayıdır. Bakıda bildiyiniz kimi şənliklərində, toylarda iştirak edir. Və günlərin bir günü deyir, toyda oxuyurdum. Bu Əlbəbun müəllim özü danışdıq idi. Mən onu Adıgərə müəllimin kitabında da vermişəm həmin. Deyir, toydaydım, Adıgərə müəllim dedi ki, Əlbəbun müəllim, Əlbəbun, niyə gəlmirsən bizim Asosionalliyaya? Deyir, dedim ki, mən gələcəm, mənə kim dərs deyəcək orada? Dedi, kim dərs deyəcək? Seyir Şunski, deyir, ağa gəlib bəyəm Bakıya, deyir, bəli, ağanı dəvət eləmişik, bu saat muğamdır. Sentabrın biri dərs başlayıb, biraz da qabaqdan gələrsən, deyir, mənim başım qızışdı toylara, bir də gördüm sentabrın onudur. Gəldim Adıgərə müəllim, dedi ki, Əlbəbun, haradasan, qutarıb, dərs başlayıb. Dedi ki, amma gözdə, sən mən tanıyıram ki, sən nədir? Deyir, mənə dedi ki, 19-cu otağa, əvvəl zala çağırdılar. Zalda Əhməd Bakıxanovu deyir, tanıyırdım. O gəldi, sonra bir arıq kişi gəldi. Baxdım, dedim, bu Seyir Şunski ola. Mənə qulaq astılar, sonra Seyir Şunski dedi ki, keç 19-cu sinifə. Mən keçdim sinifə, gördüm ki, burada artıq İslam Rızayev, Zeynəb Xanlarova, Mahir Salmanov, Qulu Əsgərov, onlar hamısı sinifdədirlər. Mən belə deyir, ağanın sinifində dərsə başladım və
Və nə öyrəndimsə, mən Seyid Şunskidən öyrəndim. Çox şeyləri bilirdim. Toylarda oxuyurdum, ancaq onun inkişafında Seyid Şunski bütün xanəndələrimizə örnək olub. Və o müəllimini də çox istəyirdi. Bizdə kollecdə, Asasenalı adını keçmişdaşım, musiqi kollecində Seyid Şunskinin şəkilidir, portreti böyük. Və yanında çox xanəndələr var idi. O cümlədən Əlbaba müəllimin də 70 illiyindən olan portreti vermişdi, vurmuşdu o sinifə. Bir gün gəldi, dedi ki, Nazım müəllim, bir təklifim var, dedi. Gəl o portretləri siniflərə bölüşdür. Elə mənim, bir dənə ağa qalsın, Seyid Şunski qalsın. Və bu gün də bizim bütün tələbələr, bütün müəllimlər, Məsum müəllim özü də dərs deyir, o otaqda bir dənə Seyid Şunski şəkilidir. Əlbaba müəllim portreti başqa bir sinifdədir və biz onu... Yenə deyirəm, həmişə xatırlayırıq, böyük ustad, böyük müəllim və o, özünüz də bildiyiniz kimi, o həm Asasenalı məktəbində 63-cü ildən dərs deyib, sonra Milli Konservatoriyada axırıncı iş yeri Milli Konservatoriyada. Ömrünün axırıcı. Bəli, onun böyüklüyüdür, görürsünüz, motorlarda pul qazanırdı o dövrlərdə, amma yenə də təhsilini mükəmməlləşdirməyə can atırdı və o sonralardan da deyirdi ki, müsahibələrin məni necə öyrədiblərsə, mən də elə öyrətməyə çalışıram. Və Mənsum müəllim, o bir növ o müsahibələrində onu da deyirdi ki, mən incisənət adamları bir növ tərbiyəçidirlər. Görün, nə böyük sözdür, yəni incisənət adamlarından yaxşı və pis tərbiyəçidirlər də, yəni bu mənada. Ki, tələbələrimə deyirəm ki, ilk növbədə həyatı öyrənin. Özünüzü aparmağı, danışmağı öyrənin. Oxumağı isə mən sizə öyrədəcəm sonra. Düzdür, siz onun tələbəsi olmuşsunuz, olmamışsınız. Yəni ki, siz bir 40 ilə yaxında tanışlığınız var. Hə. Amma elə bil ki, o Əlbaba Məmmədovdə olan o samballıq sizdə də var. Mən onu bilirəm, tələbələriniz elə davranırsınız. Və siz necə tanışdınız? Necə oldu bu illər ərzində Əlbaba Məmmədovdan hansı xatirələriniz var? Buyurun. Mən 1982-ci ildə Asif Sinaladın Bakı Musiqi Texnikumuna daxil olanda Əlbaba müəllimlə orada tanış olmuşam. Təbii ki, ona qədər həmişə efirlərdə görürdüm, sevə-sevə baxırdım, gözəl təsniflərinə, muamlarına. Amma şəxsən orada tanış oldum və artıq oradan bizim tanışdığımız başladı. Sonra yavaş-yavaş mən müsabiqədə yer tutdum. Birisi də Asif Sinanlı bir ocaqdır da. Məsələn, bu ali məktəblər sonradan yarandı. Həmişə deyirlər, kim Asif Sinanlı bitiribsə, artıq o sənətkardır. Çünki orada doğrudan da bir başqa bir ab-hava vardı. Orada, Nazım müəllim də burada əyləşir. Bizim böyük sənətkarlarımız yoxdur. Biz veriliş elədik. Bəli. Dəfə Nazım müəllim. Həqiqətən elədi. Və orada mən elə oxuyandan, mən Əlbaba müəllimin birinci nəyini sevirdim? Onun səliqə səhmanın, o səhnədə oturuşun, zövqlə geyimin. Yəni, çox gözəl geyimlər. Bilirsiniz, ifası var ki, anadan ifası kimi doğulur. Məhz Əlbaba müəllim ifası kimi doğulmuşdu. Onun bütün xasiyyəti ifasılığa aid idi. O səhnədə davranışı, insanlarla münasibəti, tərəf müqabilinlə münasibəti, ümumiyyətlə, gənclərə olan münasibəti, gəncləri çox sevirdi. Və təbii ki, onun bir ansamblu vardı, Humayun ansamblu. Və neçə-neçə gənc ifaçılar orada yetişmişdi. Bir dələ mərhum Səxavət Məmmədov, Zümrüt Məmmədov, Səxavət Məmmədov, Təhmiraz Şirinov, Məmməd Bağır Bağırzadə və digərlər əlbəttə ki. Və biz sonra uzun illər Muğam televiziya müsabiqəsində münsif kimi yoldaş olmuşuq. Bizim bir dostluğumuz vardı Əlbaba müəllim. Mən həmişə deyirdim ona ki, mən hər şeyi sizdən nümunə götürürəm. O geyimi, oturuşudur. Həqiqətən, mən çox sevirdim Əlbaba müəllimin. Allah onun ruhunu şad eləsin. O da mənə deyirdi ki, mən də gənc olsaydım səndən nümunə götürərdim. Yəni ki, doğrudan da, məsələn, sənətkar var ki, məsələn, bir müddət oxuyur, sonra kifayətlənir, çəkilir, oturur da kənarda. Amma Əlbaba müəllim səhniyə çıxan gündən ömrünün sonuna qədər o ifaçı kimi meydanda oldu. Və ömrünün son günlərinə qədər aktual oldu. Həm mətbuat üçün, həm tamaşaçı üçün. Baxın, o Muğam televiziya müsabiqəsində hər dəfə onun o özünün xüsusi yanaşması, o gənclərə olan münasibəti, böyük tamaşaçı kütləsindən özünə rəğbət qazanmışdı Əlbaba müəllim haqqında. Yəni, doğrudan da öz fikri vardı. Muğamlarımızı gözəl bilirdi. Məsələn, Vamiq müəllim burada gözəl qeyd elədi. Yüzdən çox mahnı bəstələmişdi ki, özünə bəstəkar demirdi. Amma onun mahnıları hər zaman aktualdı. Təkcə Xudayar Təəssüfün elə desəm kifayətdir ki, 44 gün müharibə ərzində dillər əzbəri oldu. Yeri gəlmişkən, Mənsum müəllim, sizin üçün də mahnı yazıb axı.
Sizin için şəxsən mahnı yazıb ve deyirdi ki, mahnını yazdım, bitirdim. Hemen Mənsum İbrahimovun sesi geldi kulağıma ki, bunu ancaq o oxumalıdır. Sənsizlənmiş dəli körlüm. Bir neçə il önce canlı efirde Əlbabam. Bir iki ağız ondan deyin yazdım. Sənsizlənmiş dəli körlüm. Yani çok güzel mahnıdır. Okuyarsınız, biraz sonra geçeceğim ki bu mahnını kulağa sağ. Deməli, o canlı efirde mən de evden baxıram. Ve dedi ki, mən təzə bir mahnı yazmışam. Sözleri de, musiqisi de mənimkidir. Mən bunu düşünürüm ki, Mənsum yaxşı oxuyar. Və efirdən mənə müraciət elədi ki, gəl o mahnını mənlə götür. Mən Elçinlə, Elnurla biz getdik, görüşdük. Təbii ki, mahnını götürdük. Dedi ki, mən bunu sənə verirəm də. Bax, biləm ki, sən bunu yaradasan. Biz bunu hazırladıq, oxuduq. Zəng elədim ki, əmi, efirdən də gedəcək, baxarsan da görək xoşuna gəlir. Qulaq as, dedi ki, əhsən, mən bildim ki, elə mahnını kimə vermişəm. Doğrudan da çox. Yəni demək istəyirəm ki, ömrün sonuna qədər həm mahnı yazırdı. Həm meydandaydı. Bilirsiniz, yani heç vaxtı, çünki səhnə insanıydı. Rayonlara, Sərdar müəllim də şahiddir də, biz rayonlara gedirdik. Bax, burada o seçimlərdə heç vaxt ərinməzdi. Ümumiyyətcə, deməli, ömrünün sonuna az qalmış o ad günüydü. Fevralın 5-də onun doğum günüdür. Mən təbii ki, hamımız zəng eləyirdik. Mən zəng elədim, həmən günündə efirdə biz ona bir gəncləşən muğam layihəmiz vardı. Sonuncu layihəni biz bunun yaradıcılığını həsrləmişdik, yubileyinə. Onun mahnılarından ibarət müsabiqə qaliblərinin konsertini eləmişdim. Gördüm efirdə gedi, zəng elədim, həm təbrik elədim. Dedim, əmi, bax da sənin mahnıların gedir. O anda səsi tanıyırdı kim zəng eləyir, soruşmazdı ki kimdir. Və qulaq astı, sonra mənə zəng elədi ki, oğul, da mən rahat, biz ölə bilərik ki, meydanda siz varsınız. Dedim, yox, həm ələsi, nə danışırsa, bizim sizə həmişə ehtiyacımız var. Allah ruhunu şad eləsin, bu muğam müsabiqəsi biz inşallah başlayacaq. Yeri görünəcək orada. Yeri görünəcək. İlqar müəllim də yanımızdadır. Həqiqətən, Əlbaba müəllim haqqındakı o keçmiş zamanda danışmaq mənim üçün çox çətindir. Mən elə bilirəm ki, mayın haradasa görəcəm onu. Çünki qəbul olunan adam idi, arzu olunan insan idi. Heç kim incitməzdi. Heç kim nə jurnalist idi, nə gənc idi. Küçədə də bir nəfər onu saxlasaydı, bir sual versəydi, ona cavab verərdi. Bəli. İlqar müəllimlə davam eləyək, Mənsum müəllim. İlqar müəllimin də sözsüz ki, xatirələri var. O muğam müsabiqəsi ilə bağlı yanaşı əyləşirdiniz. Bütün bunlarla bağlı danışın. Bir də İlqar müəllim, Əlibaba müəllimin istəyirəm, sözə verdiyi dəyərdən də söz açasız. Çünki o da bir məharət idi. Söz xuridari idi. O bir məharət deyildi. Onun içində bir realizə olunmamış şair var idi. Və mən muğam müsabiqəsindən də çox-çox əvvəl bizim 90-cı illərdə Azərbaycan Mədəniyyət Fondunda bir Şüəra Ədəbi Məclisimiz var idi Rüstəm Samitin rəhbərliyi altında. Biz oradan başlamışıq 93-94-cü illərdən. Təbii ki, ora əruz şünaslar gəlirdi, alimlər gəlirdi, qəzərxanlar gəlirdi, sonra xanəndələr gəlirdi və mənim real olaraq ilk tanıdığım insan, tanınmış insan ümumiyyətlə, yəni cəmiyyətin içində çıxan Əlbəbə müəllim olub. Və o qədər işin içində indi 90-cı illər on daha necə deyim, hərəkətli vaxtı idi, pedagogikası, başqa tədbirləri filanı. Amma deməzdim ki, hər həftə gəlirdi, amma ayda heç olmasa iki dəfə, bir dəfə vaxt edib, hər həftə keçirilirdi o tədbirlər. Gəlirdi, otururdu və gənclərə qulaq asırdı əsasən. Özləri həmişə deyirdi, o yaşlı nəsil ki, var, deyək ki, bunlarla mən tez-tez görüşürəm, zəngləşirəm. Bunlara görə bura gəlməyə ehtiyac yoxdur, mən sizə görə gəlirəm. Yəni, bu əslində balaca şey deyil. Deməli, insanın içində o təzə sözə, yeni sözə ehtiyac o qədər çox idi ki, o söz üçün müəyyən, özü ki, az da keçmirdi. Bizim orada məclislər 10 dəqiqə, 15 dəqiqə, 1 saat elə deyildi. Saat 11-dən başlayırdı, saat 6-ya qədər. Qəzəl oxunurdu, müzakirə olunurdu. Və o sadəcə müşahidəçi kimi dayanıb kənardan baxmırdı. O həm də o aktiv olaraq o müzakirələrdə iştirak edirdi. Bəzən bilirsən, nəyisə mübahisəsi düşürdü, Əlbəbə müəllim bir şey deyirdi. Yəni biz artıq o məclisin içində onun xanəndəliyini unudub, artıq onu ustaz şair kimi qəbul edirdik. Və özünün də xeyli sayda şeirləri var idi. Bizim xanəndəlik sənətində bizim çox çalışdığımız əsas məsələlərdən bizi ələ xüsus əfsuslar olsun ki, gənclərin arasında biraz bu şeyə çalışırıq təbliğ edəyək, amma biraz zəif gedir o proses. Şeiri hiss eləmək məsələsi var da. İndi köhnə xanəndələrimiz, Mənsum müəllim də burada əyləşib, diqqət eləyəsən ifaya görürsən, söz içərdən gəlir. Bu adam bütün sözü varlığından keçirdi bir ifa eləyir.
Amma bir də var ki, sən görürsən ki, hansısa müəyyən müğənnidədir, ya musiqiçidə görürsən, sözü hiss eləm, söz yoxdur elə bir bunun üçün, sadəcə bir ifadə vasitəsi kimidir. Əlbəbə müəllim həmişə oyla mübarizə aparırdı, çalışırdı, əlləşirdi, vuruşurdu və bizdən şeirlər alıb gənclərə verirdi, xanəndələrə, oradan, onlardan gətirirdi, bəzən tələbələrindən gətirirdi ki, gəl uşaqlara qulaq as. Ümumiyyətlə, şeiri hiss eləmək üçün gəl qulaq as burada, gör o mübahisə nə gedir, bir misranın, bir beytin, bir sözün üstündə. Özünün də çox yaxşı şeirləri var idi və o bir çox bəstələrinin sözlərini özü yazırdı. Amma onun bir məşhur beyti var idi ki, onu o vaxt yazdı, Vamiq müəllim bəlkə də yadına gələr, gedir əldən. Cananıma can bəxş edirəm, can gedir əldən, can qeydinə qaldıqda da canan gedir əldən. Bu bir beyti gətirdi məclisdə, mənim deyəcək yadındadır. Bizim demək olar ki, bütün şairlər ona nəzirə yazdılar. Ardına apardılar yəni də böyük şey kimi. Amma Allah rəhmət eləsin, bayaq şəkilləri də bir deyildi ustadımız Hacı Ələmdar Mahir. Onda gənc vaxtları da 40-lar yaşı var idi. O qayıtdı ki, əmi, bilsən, sən bu beytdə elə bağlamısan söhbəti ki, bunun ardıca nə yazsın yamaq olacaq, deyir ona, qoyma yenə yazsınlar, deyir, ya nə bilim yazırlar. Doğrudan da sonra ona çoxlu nəzirələr yazdır və baxdıq ki, elə bil ki, bitkin bir, monolit bir, şeir parçasına, bir beytə, hələ bir kənardan nəsə yapışdırırlar. Yəni, hamısı artıq idi. O bir beytlə, bəlkə də böyük bir qəzəlin fikrini, emosiyasını, hissini, duyğusunu yerləşdirə bilmişdi o beytə. Sonra başqa şeylər, beytləri də var idi, Helənçi. Yəni, ruhən, yenə deyəndə, onun içində bir realizə olunmamış şair var idi. Bəlkə də xanəndiyi olmasaydı, səsi olmasaydı, o şair olacaqdı və çox da yaxşı şair olacaqdı. Özdə bir keyfiyyəti var idi, bir qəzəl deyirdi, gör nə deyir, fikir nə deyir, hər sözə önəmdir. Sözü mən görürdüm də, xanəndələr gəlirdi, indi əzbərindən 3-5 dənə şeir olurdu, nə oxuyurdular. Əlbəbə müəllimə dedim, yadına düşdü, dedim, uşaqlıqda mən həmişə balet edirdim, bir dənə belə qəribə bloknotu var idi, özdə qalın, nazik deyildi. İçi dolu idi əlyazma qəzəllərlə, yəni xoşuna gələn götürüb köçürdürdü ora. Və elə ki, məsəl üçün, yeni bir şeir istəyirdilər ondan, deyirdilər, köhnələrdən olmasa da bir də açırdı orada, vərəqləyirdi, yadına salırdı, hə, bunu oxuyacağım bugün sizin üçün. O bloknot həmişə, mən ürəyimdə uşaq olanda fikirləşirdim ki, görəsən, o bloknotu oradan çırpışdırmaq olar, görün, ümumiyyətlə hamısı nədir, dedin, gözəl şeydir. Bir də ki, o qiyməti baha olar o toylara gedəndə, o zamanlar hələ Əlağə Vahid sağ olanda onun qəzəllərini oxuyardı və deyirdi ki, o toyda onun qəzəllərini oxuyanda oradan qazanan puldan 10%-ni qoyurdu kənara ki, aparıb verdi ki, bax bu sizin payınızdır. Yəni, mən sizə bir şey deyim, onun gəncliyi dövrü Vahidin yaşlı dövrünə çıxıb və bəli. Mən onun özündən yox, kənardan çox eşitmişəm ki, ümumiyyətlə Əliyəğə Vahidə ən çox dəstək olan insanlardan biri oldu. Bəli, bəli. İqar müəllim, bir bizim, söhbəti davam edəcək. Söhbət Əli Baba Məmmədov özü ilə şəxsiyyət idi ki, bax sənəti də, şəxsiyyəti də ona görə bitmir, söz bəli. Çəkir. Amma daha bir qonağımız var, dəvət edək. Daha bir qonaq, belə deyək də, münsiflə heyətinin daha bir üzvü. Çünki bugün biz onları artıracağıq. Gözəl, hamısı burada eləşiblər. Bu bizim gözəl xanəndəmiz, Respublikamızın xalq artisti, dəyərli sənətkar Səkinə İsmayılovadır. Mən böyük məmnuniyyətlə Səkinə xanımı qarşılamağa bir gedim. Hoş gəldi Səkinə xanım. Hoş gəlmişik. Hoş gəlmişik. Hoş gəlmişik. Səkinə xanım, əzizimiz, xoş gördük sizi əvvəla. Mən də çox şad oldum burada. Gözəl insanları gördüm. Səkinə xanım, biz söhbət elədik burada, danışdıq, hər kəsən öz fikirlərini bildirdi, xatirələrini danışdı. Siz Əli Baba Məmmədovu necə yadda saxlamısınız, ta gəncli illərindən görmüşsünüz bu sənətkarı, onunla bir yerdə addımlamısınız, səfərlər, konsertlər. Danışın bizə Əli Baba Məmmədovdan sizin xatirinizdə və yaddaşınızda olanları. Mənim xatirimə daha doğrusu Əli Baba müəllim özü. Bu xatirəni yadıma salıb. Mən Asif Zeynalda oxuyurdum. O dövrdə də bir-iki muğam müəllimləri var idi. Hacıbov müəllim, Nərman müəllim, Əlbov müəllim. Və imtahanda Əlbov müəllim oturub. Təbii ki, bilirdim ki, yəni, biz Asifdə dəstəyən müəllimlərimizdən də Əlbov müəllim. Və mən orada, deməli, orta mahur oxudum. İmtahanda. Buradan elə bil ki, Əlbov müəllimin nəzər diqqətini elə o anda cəlb eləmişəm. Yəni, bunu sonralar özü dəfələrlə deyib, efirdə də bunu deyib, müsabiqə vaxtı da iştirakçılara müraciət edirdi ki, bax, Səkinə xan bu yaşında bu muğamı oxuyub. Yəni, onun yaddaşında belə mən qalmışam. Və təbii ki, sonralar həm o mənim yaradıcılığımı izləyib, necələrə gözündə
böyümüşəm qarşısında, böyümüşəm. Və mən də ki, əlbəttə ki, onun yaradıcılığını izləmişəm. Onun mahnılarını, onun oxuduqlarını və çox xanəndələrin oxumadıqları ki, muğamlara müraciət eləmişdi. Bax, həmin o muğamlara müraciət elədi. Məsələn, biz bilirik də, indi bəlkə də mən buradakı dostlarım söhbət elədi o barədə. Yəni ki, Əlbəm müəllimin Humayun muğamı bir dərslik kimidir də. Yəni, bugün də bizim gənclərimiz, tələbələrimiz onu öyrənir. Dəşti muğamınıdır ki, onu söhbət edirdi ki, onun ustadı İrana səfəri olub, Sejuşinski. Oradan gələndən sonra belə bir maraqlı muğam ifa edib, özü bunu danışıb. Və mən deyim ki, çox fərqli, çox qeyri-adi bir, ona Allahın bir vergisi vardı ki, Əlbəm müəllimin çox yaxşı yaddaşı var idi. Çox yaxşı yaddaşı var idi. Yəni, yüzlərlə qəzələ əzbər bilərdi. Yəni, nə deyim, bir telefonda bir alo desəydim, o səsdən bilərdi ki, sən bu danışan kimdir, həssaslığı, onun səs, yaddaşının ki, o səsləri də necə yadda saxlaya bilirdi. Və o, həmin o muğama gəlirəm ki, ustadı orada o dəşti muğamını, deməli, seçiniz ki, orada bu muğamı eşidib. Və gəlib sinifdə elə belədir, elə bil ki, bir məşq kimi tələbələrin arasında ifa eləyib. Bunu ifa eləyəndən sonra elə bil, o bursu gün gələndə Əlbəm müəllim özü öz bildiyi qaydada o muğamı sinifdə ifa oxuyub. Və Seyid müəllim özü də məhtəl qalıb ki, mən bunu bir dəfə oxudum da, yəni bir dəfə muğamı, sən bunu necə yadda saxladın? Yəni belə bir yaddaşı vardı Əlbəm müəllimin və əlbəttə ki, onun yenə də üstün cəhətlərindən biri onun bizim muğamımızı bilməkdir. Çox muğamımızı dərindən bilirdi. Bilirsiniz, indi xanəndə çoxdur xanəndələrimiz, gözəl xanəndələrimiz, səsi ilə, avazı ilə, ifası ilə. Amma belə deyək də, o muğamı dərindən bilən xanəndələrimiz çox azdır. O silsilədən mən deyərdim ki, Əlbəm müəllim bir-iki nəfərdən biriydi. Yəni, Allah rəhmət eləsin, Ağaxan müəllim də, o da çox bizim muğamlarımızı dərindən bilirdi. Və Əlbəm müəllimdə də bu keyfiyyət özünü göstərirdi ki, o muğamları dərindən bilirdi və səsləri gözəl bilirdi, uğurlu çıxışlara dəyər verirdi. Yəni, o bu da sənətkar idi, bir də yığırdı ki, qulaq asının filan mahnını oxudun, ya filan bir şey, yəni, heç onun mahnısı olmasa da, yəni, hansısa muğamı oxudun, öz fikrini bildirərdi. Bu da gözəl keyfiyyətdir də, bu da onun elə bir gibi ustadlığından irəli gəlir ki, o bu şeyləri deyə bilir, hər adam onu demir. Görür, amma demir. Nə yaxşı deyir, nə pis deyir. Mən hər zaman deyirəm ki, heç olmasa deyirəm ki, yaxşı dör məsələn də, bir fikir bildir. Deməli, yaxşını deyə bilmir. Pisi də deyə bilmir, çünki pis deyil. Yəni, Əlbəm müəllimlə, yəni, mən çox danışam. Səkinə xanım, bayaq biz Məsum müəllimlə söhbət eləyəndə dedik ki, onun adına bir mahnı yazıb. Məsum müəllim, dinləyək o mahnını burada. Əlbəttə. Dəli olar, əlbəttə. Buyurun. Sensiz eləmişdəni, könlüm yenə istər səni, məndən. Sensiz eləmişdəni, könlüm yenə istər səni, məndən. Zalım fələya ayrı saldı məni səndən, səni, məndən. Zalım fələya ayrı saldı məni səndən, səni, məndən. Thank you.
çiçeydin hem inciydin. Niye küstün sen inciydin? Hem çiçeydin hem inciydin. Söndürdün sınık kalbimi, sen kalbimin sevinciydin. Söndürdün sınık kalbimi, sen kalbimin sevinciydin. Mənsum müəllimi müşahidə etdilər bizim yenə də çox tanınmış sevimli musiqiçilərimiz. Respublikanın xalq artisti Elçin Həşimov, Respublikanın əməkdar artisti Elnur Əhmədov. Minnətdarıq sizə. Çox sağ olun. Qəribədir. Əlbaba müəllim görünür gizlicə həmişə öz mütahiliyyəsini edirdi, öyrənirdi. Məninlə Üzeyir Hacıbəyevin yaradıcılığından çox söhbətlər eləyirdi və bilirik ki, Üzeyir Hacıbəyev Azərbaycan musiqisinin əsaslarını elmi surətdə işləyən birinci alim olub və böyük gözəl fikirlər söyləyib. Bir dəfə Əlbaba müəllim mənə dedi ki, 100-dən çox mahnı təsnif bəstələdim. Bir dəfə də mən Azərbaycan xalq musiqisinin qanunlarından kənara çıxmadım. Bilirsiniz, bu sir deyil. Çox istedadlı xanəndələrimiz var ki, musiqilər bəstələyir. Elə də olmalıdır, görsən, tarçalanlar hansısa bir rənglər bəstələyir, qalır xalqımızın yaddaşında, ifaçılıqda. Xanəndələr də təsnif bəstələyir, mahnılar bəstələyir. Bunlar normaldır. Elə olmasaydı bugün bizim minlərlə xalq mahnılarımız var. Onları əlbəttə milyonlu xalq milyon yığışıb yaradmır. Onu kimsə fərdi surətdə yaradır. Sonra bəli, musiqiçilər yaradır. Sonra da bunlar xalqın dilində, xalqın zəkasında, yaddaşında bir ezdə püxtələşir, yaşayır. Və Əlbaba müəllimin doğundan da sonra mən bir musiqiçi kimi fikir verirəm. Bir dənə kənar melodiya, intonasiya yoxdur. Hamısı sırf Azərbaycan musiqisidir. Olur ki, bizim bir başqa xanəndələrimiz nəsə musiqi bəstələyir, nəsə İran musiqisini oxşada bilirik, Əfqan musiqisini oxşada bilirik. Lap hərdən, türk öz yerində, hərdən lap İspan musiqisinə qədər gedib çıxır. Ancaq Əlbaba müəllimin musiqisi o qədər təmizdir, o qədər Azərbaycan çılıq mayası ilə yoğrulub ki, ona görə bizim üçün həmişə əzizdir, həmişə də lazımlıdır.
Zərbər müəllim, bu barədə söhbətimizi biraz sonra yenə davam edəcəyik. Çünki bu elə bu mahnılar barəsində sizə sualım olacaq. İndi isə növbəti qonağımız var. Həm də münsiflərin növbəti, hə? Növbəti münsif heyətiniz. Respublikanın xalq artisti Mələk xanım Əyyubovanı biz dəvət edirik. Əziz tamaşaçılar, buyursun Mələk xanım. Hoş gəlmisiniz, hoş gördük. Buyurun. Buyurun. Necə xatırlayırsınız Əlbaba Məmmədova? Hamınızı salamlayıram, hoş gördük. Allah Əlbaba müəllimə gəni-gəni rəhmət eləsin, ruhu şad olsun. Əlbaba müəllimi necə xatırlayıram? Hələ gənc idim. Əlbaba müəllimi yalnız efirdən görmüşdüm. Heç bir ünsiyyət olmamışdı təbii ki. Mən ilk adımlarımı İrs musiqi teatrında atmışam. Mən deməli içəri şəhərdə bizim bir yerimiz vardı. Orada biz məşqlər eləyirdik, konsertlər verirdik və mən hər gün o filarmoniya bağının aşağıdan belə qalxırdım yuxarı evə gedəndə oradan evimizə gedirdim. Yəni ora mənim yolum idi. İlk dəfə həyatda Əlbaba müəllimə mən onda gördüm. Yolda rastlaşdıq. Mən belə qalxırdım. Əlbaba müəllimi gördüm. Orada yəni musiqiçilər həmişə dayanırdılar da orada bağda. Hə. Əlbaba müəllim gördüm mənə belə yaxınlaşmaq istədi. Mən özüm yaxınlaşdım. Mənə qayıtdı ki, mən sənin səsini tanıdım. Sənin səsini mən İranda bir müğənni var, Homeyra, onun səsinə bənzədirəm. Bir iki kəlmə, yəni belə xoş söz dedi ki, sən çox gözəl gələcəyin var, mən səni yəni çox bəyənirəm. Belə, yəni bu mənim üçün o vaxtı nə böyük bir söz idi. Yəni mən ilk dəfə, görün neçə illər keçib, heç vaxtı xatirimdən çıxmır. Hər zaman Əlbaba müəllimə deyirəm ki, görəndə də deyirdim ki, sizin o xeyir duanız mənim heç vaxtı yadımdan çıxmaz. Və belə-belə artıq mən də səhnədə başladım çıxışlar eləməyə, mənim də səhnədə yetişdim. Və hər zaman Əlbaba müəllimin mənə dəstəyi, hələ ümumiyyətlə gənclərimizə, indi təbii ki, Əlbaba müəllimin yetişdirdiyi tələbələrin sayı hesabı yoxdur. Hər zaman bir sözüm var, deyirəm, vacib deyil ki, auditoriyada oturub tələbəyə dərs keçəsən. Elə sənətkarlarımız var ki, onlar hər zaman bizim müəllimlərimizdir. Hətta dünyasını dəyişən sənətkarlarımız. Onlar biz onları özümüzə hər zaman müəllim hesab edirik. Və Əlbaba müəllim də belə sənətkarlardandır ki, mənə belə, yəni, müəllimim olmasa da hər birimizin müəllimidir. Əlbaba müəllimin özünə məxsus bir oxu manerası var idi. Yəni, bunu hər birimiz, hətta bütün tamaşaçılar, amma hər birimiz bunu çox aydın bilirdi ki, onun özünə məxsus bir, özəl bir manerası var idi və bənzərsiz bir oxu tərzi var idi, səs tembri var idi Əlbaba müəllimin. Ümumiyyətlə, bu insanda, belə mən düşünürəm, yəqin ki, hamı belə düşünür, bir dəfə görmədi ki, o bir qaşqa bağlı olsun, bir acılı, onun bir acı sözündə də bir yumor var idi, bir pozitivliyi var idi. Onu heç vaxtı biz belə bədbin görək, onu belə negativ bir simada görək. Təbii ki, hər bir insanın, hər bir sənət adamının hamımızın problemimiz də olur. Yəni, ağır günlərimiz də ola bilir. Amma onu Əlbaba müəllimin də təbii ki, amma heç vaxtı onu göstərmirdi. Hər zaman yaxınlaşanda ən çox da yəni sənət adamlarına, gənclərə, axır vaxtlar bu ağrıyırdı, amma yaxınlaşırdıq şəkil çəkdirmək, qalxırdı. Hə, gəlin, məni qaldırın, gəlin. Yəni, onda da bir məzə var idi. Yəni, demirdik, şey ağrıyıram, məndən əl çəkin, belə. Yəni, son gününə qədər, yəni, heç kimin, yenə deyirəm, qəlbinə dəymədi. Düzdür, müsabiqədə deyirlər, Əlbaba müəllim kiminsə qəlbinə dəydi, iştirakçının qəlbi, o qəlbə dəymək deyil. O bizim hər birimizdə olur. O necə valideyn evladı tərbiyə etməkdən ötürü onun hansı bir məqsədinə çatmaqdan ötürü, onu ərkiyana, o istəyinə çatmaqdan ötürü o valideyn kimi, o da yəni, sonra başa düşür ki, istəyir tələbə, istəyir iştirakçı, istəyir hər bir kəs başa düşür ki, istədikdən edir yəni bunu ki, yəni bu istəyir o profesional olsun,
Böyle olsun yani gelsin o mertebeye çatsın yani. Doğru. Yani Elbaba müəllimin her zaman o bir sənətkar kimi deyil, təsəvvür, həm sənətkar, həm gözəl ifaçı, həm pedagog, həm ustad, həm gözəl mahnılarımızın yəni bəstəçisi. Mən şəxsən Elbaba müəllimin çox mahnılarına müraciət etmişəm. Ta əvvəllərdən hər zaman o mahnılarını sevmişəm və mənim repertuarımda hər zaman Elbaba müəllimin mahnıları sizin ifanızı eşidəcəyik. Baxın, siz dediniz ki, tələbkar olub, o hər tələbəni də bəyənməzdi. İndi sizin tələbəniz könül gələcək, Səkinə xanım, və ifa eləyəcəyi mahnı da Elbaba Məmmədovun repertuarından da. Biraz siz bizə danışın, zəhmət olmasa sonra çağırın. Deməli, könül bizim muğam müsabiqəsindən çıxan, yəni bizim iştirakçılarımızdadır, 2011-ci ildən iştirak edən ifaçılarımızdandır. Və o ərəfələrdə təbii ki, hər müəllim öz tələbəsinə məşğul orada həftəlik hazırlıq devrində. Mənim də bir belə necə deyirlər, gənclik illərindən qalma bir qədim belə bir dəftərim var. Dəftər artıq belə öz rəngi zalını da itirib, amma arxivdir belə də, nə istəyirsən onun içində var. Bir gün mənlə belə biz məşq eləyəndə könül belə oranı vərəqləyər və ki, müəllim, burada bir mahnı var, deyirəm, hə, Vətənimin Cəlalı, Elbaba müəllim mahnısı çox çətin mahnıdır. Mən özüm onu bir dəfə Almaniyada olanda konsertdə oxumuşam. Yəni, amma lentə aldırmamışam yəni o mahnını. Sonra, müəllim, onlar mən oxuyum. Belə söhbət qaldı. Sən deyəm, mən belə biraz oru aralananda bu telefonla o qəşəng onun o dəftəri, o sözü zadı çəkib, onu hazırlayıb. Bir də mənə zəng vurdu ki, müəllim, mən onu yazmışam, amma istəyirəm qulaq asasız. Əgər yaxşıdır, mən onu ifa edeyim. Yox, yox. Dedim, yaxşı. Elbaba müəllimə də xəbər elədim ki, mənim bir tələbəm mahnınızı oxuyacaq. O da çox sevinirdi. Bilirsiniz, yaşlanmışdı, ümumiyyətlə, xoşlayırdı da, yəni o mahnıları gedəndə. Özə deyirdi, mənə deyin də qabaqcadan, mən deyir, baxım. Baxdı, dedi ki, qulaq asdı, dedi, çox yaxşı oxuyub. Hətta mən deyim ki, deməli, bizim bir tanınmış xanəndələrimizdən biri istəyib, yaxınlaşıb, bəs mən bu mahnını oxumaq istəyirəm. Deyib, valla, onu bir gənc ifaçı oxudu. Əgər ondan yaxşı oxuyacaqsan, ged oxuyun. Belə, belə bir zarafat eləmişdi. Onda bizi də maraqlandırdı, sağ olun. Yəni ki, biraz, bilirsən necədir? Mahnı tematik mahnıdır, yəni Azərbaycan haqqındadır. Bir də dinamikası var, biraz sözün ölçülərinin o musiqiyə oturma məsələsi var. Bilirsiniz, bunlar biraz işdir. Yəni, görə biləsi işlərdir. Bunu da görsən, elə bir ifaçı var ki, məsələn, o ola bilir də, yəni ritmi zəiflikdən olmur. O sözün ora çatdırılması, o cür nə olmalıdır, yəni bu dəyişmək olmaz. Yəni, belə yarandı bu mahnı. Dəvət eləyək, oxusun. Yüz eşitməkdənsə, bəli, bəli, bir görək, eşidək. Könül Məmmədli, buyursun.
bunu bilirim ki den düşse de saçlarıma ben vefasız olmamışam öz halkıma ilgarıma. Teşekkür ederim. Bakın, belə tələbələr çoxdur muğam müsabiqəsindən. Bayaqdan danışırıq burada muğam müsabiqəsi münsiflər heyəti əyləşib və burada Heydər Əliyev fondunun və Mehriban xanımın yada salmamaq mümkün deyil. Çünki Əli Baba Məmmədovun 85 illik yubileyi münasibəti ilə 2015-ci ildə Heydər Əliyev fondu bir onun həyat və yaracılığı haqqında bir musiqili albom nəşr etdi. Ondan sonra iki kitab, mahnı və təsniflərindən ibarət böyük bir monoqrafiyasını nəşr etdi. Və Əli Baba Məmmədov deyirdi ki, hər yerdə 85 yaşımda həyatımdan aldığım ən böyük mükafatı mənə Mehriban xanım verdi və eyni zamanda bizim muğamımızın himayədarı Mehriban xanımın Azərbaycan muğamını dünyaya tanıtmasından ağız dolu danışırdı. Gəlin elə Əli Baba Məmmədovun öz dilindən eşidək. Muğamatımız var idi. Arxasında duran yox idi. Allah bizim xanımımıza, Mehriban xanıma can sağlığı versin ki, o bu işi məsələni qaldırdı. Muğamatımızı dünyaya tanıtdırdı. Muğamatımızı apardı, elə səviyyə çıxardı ki, dünya dedi ki, bütün musiqilərinin tacı muğamdır. Söhbətimizi Vamiq müəllim, sizlə davam etdirək. Siz ondan yaxın dost olmuşsunuz. Həmişə mənə kiftə bozbaş sifariş verərdi. Elə biz onu sevirdi. Mənə kiftə pişirsinlər. Kürdü xanı bozbaş hələ kiftə. Hə, kiftə. O birisilər də gəlir, biz də kiftə istəyirəm. Ora kiftə bir adamlıqdır da. Necə bir adamlıqdır? Yəni ki, bizim onun şərəfinə kiftə pişirtdirirdi. Amma belə. Bir dənə olmurdu. Ha, bir adamlıq yəni ona görə. Əvvəl mənimlə çox çörək yemişik. Yəni ki, mənim atamı yaxşı tanıyırdı, Vasim müəllimdən çox münasibətli qardaşımdan. İndi həyatdır da, onun mən sənətindən danışacağım. Məsələn, radionun, Azərbaycan radiosunun fondunda onun Bayaz Şiraz oxuyub qəşəng, yüzzalla. Dində Əlbovun müəllim səsi olub əvvəl, qəşəng səsi olub. Mənsuru yoxuyub, Çağrıya oxuyub, Mənsuru yenə oxuyub. Özəli Köroğlu filmindəki Aşıqcının mahnısı. Sonra adı nədir? Rahab oxuyub. O çətin təsnifi Əlbovun müəllimdən gözəl oxuyub. Dəşti. Çox gözəl dəşti. Rahabın o sonra Rahabın axırında Ərav oxuyub. Bunlar hamısı səs istəyir. Ərav özü də ki, radionun qızıl fondundadır hamısı. Si kökündə. Si kökündə oxuyub hamısını. Keçmiş xanəndələr kökü aşağı salmazdılar. Si kökündə oxuyardılar. Vamiq müəllim, Humayun muğamının özünü Seyid Şuşinskidən sonra deyilənə görə Əli Baba Məmmədov kimi oxuyan adam olmuyor. Nəyə görə? Çünki Humayun muğamı çox bir elmi muğamdır. Bəli. Onun şöbələri orada gerek başqa nəfəslər eləsin Humayunluğundan çıxar o. Yəni elə eləsən ki, o qəlib yerində qalmalıdır Humayun. Humayun da şüşlərdir, tərkibdir, orada feylidir, mələvidir, məsnəvidir. Bunlar hamısı ölçü ilə olur. Məsələn, başqa muğamlarda seyyada nə qədər istəsə müəyyən qədər gəlişməli olur. Şurada ola bilər. Hətta amma, üzr istəyirəm, ansamblə Humayun adının qoyulması bəli, da onun o mahnının, deyirdi, yəni bəli, onun da, o da Humayun adı o. Humayun'un gözəl ifadəsi olduğu kimi, onun da ansamblı da gözəl bir ansamblı idi. Bəli. Çox istedadda yetişib. Bir dəfə mübahisə oldu ki, bəs bu dəşli təsnifinin sözləri hardandır?
Mən bilirdim ki, birinci təsnif deməli ki, Mənsub müəllim yaxşı bilər. Birinci təsnifin sözləri deməli ki, Seyid Əzim Şirvanındır. İkinci təsnif müvazə düşdü. Dedim mən qoy özündən soruşum. Mən zəng elədim təxmini bir 4 ay bundan qabaq. Dedim əmi bəs biz əmi müraciət eləyərdik. Əmi deyirdilər ona, hə. Dedi ki, qoy deyim sənə vam yəzə belə deyirdi. Özə ki nə deyirdin? Bax Mənsub müəllim yaxşı dedi. Səsdən tanıyırdı. Səsdən tanıyırdı. Özə ki qulağı da yaxşı eşidirdi. Danışığı da dürüst idi. Dedi ki, getdim Tofiq Mütəllibovun yanına. Gördüm məni qane eləmədi. Şair var idi Tofiq Mütəllibov. Gəldim gecə səhərə qədər evdə mənə dedilər ki, dəli olmusan. Götürdüm tarı deyir, o tarı çalır da xeyr. Götürdüm tarı. Sənin eşqin onu kim mənə gətirdi dedi. Özüm yazdım deyə sözlərini. Sonra mən gəldim o mübahisə oluna dedim ki, mən onu öyrəndim bunun sözləri Əlbaba müəllimdir. Sonra mən ona zəng elədim ki, Əlbaba müəllim, axırda mən təəssüratları danışıram. Dedi, vami, evdə xəstə var. Bəs, dedim, istəyirəm sizin yanınıza bir gələk. Çünki mən, biz Arif baba evə getdik deydik. Bizim daha böyük haqsaqqallarımızdır da. Sonra növbədə Əlbaba müəllim, istəyək, qərarlaşdıq ki, gedək. Dedi, mən deyərəm sənə. Dedim, bayram ərəfəsində mən zəng eləyərəm. Zəng elədim, dedi, vami, gözdə hələ. Bilirəm 75 yaşım var. Bundan sonra 20 il sənə ömür arzulayıram. Mən də çox belə bilmirəm, çox sağ oldu. Hər ağızda bir dua var. Mənə ləzzət elədi. Onda həyat eşqi insanlara, yəni ki, dost sevən idi. Özə ki, insan qədri bilən idi. Ona görə Əlbaba müəllim mənim xatirimdə həmişə yüksək bir səviyyə, bir sənətkar kimi, bir insan kimi qalacaq. Bamik müəllim və bizim digər qonaqlarımız indi bir video çarx hazırlayıb əməkdaşlarımız Əlibaba Məmmədovun özünün ifalarından ibarət. Maraqlıdır. Gəlin baxaq. Baxma gülüm güləsən, yanaq lalə dodaq incə uzaqdır. Sən gərəkdir şadlanasan güləsən. Sən gərəkdir şadlanasan güləsən. Çünki kədər qüssə səndən uzaqdır. Çünki kədər qüssə səndən uzaqdır. Sənin eşqin məni gətirdi dilə. Necə yavşıq olur, bülbüllər gülən. Həsrət çəkdim, səni sevdim, çonur verdim mən. Şeirimsən, mahnımsan, sözümsən, bakçın. Mənim uzaq görən gözümsən Bakı, canım ciyərimsən, özümsən Bakı. Sayıq keşik kimdir nəzərim məni, öz mavi aynandır Xəzərim. Məncə alqışlayaq Əlbaba müəllimin gözəl ifalarını. Onun sayı hesabı olmayan gözəl mahnılar var. Və bir də ki, Sərdar müəllim, o deyirdi ki, mən notu, harmoniyanı bilməyə-bilməyə yüzlərlə mahnı yazmışam. Və Sovet dövründə də indi hamı xatırlayır da ki, Əlbaba Məmmədov mahnılarını xalq mahnısı adı altında verirdi. Çox vaxt deyəsən, həvəssə icazə vermirdilər. Senzor var idi, əlbəttə ki, çox gözəl mahnıların müəllifi xalq mahnısı adı ilə öz
mahnılarını təqdim edirdi. Sezar o dövrün dahi kanunu buydu. Lakin bilen bilirdi. Bu Əlbaba müəllimin mahnısıdır. Sonradan yüzə çıxdı. Hətta 80-ci illərin axırlarında çünki Elşad müəllim bizdə baş sədri olanda artıq Əlbaba Məmmədovun adı yazılırdı. Adı yazılırdı. Çünki doğrudan da böyük ədalətsizlik olardı. Bu cür gözəllikləri atsız, müəllifsiz qoyasan. Deyim ki, Əlbaba müəllimin mahnılarını indi biz də bəzilərini eşidik. Biri-birinə bənzəməyən, biri-birindən gözəl, biri-birindən fərqlidir. Əlbaba müəllimdə əksəriyyət mahnılarında qabaqda söz gedirdi. Yəni, hiss eləyirsən ki, söz buna təsir eləyib. Onun ritmində melodiya yazıb. Çünki sonra içində sıdan ritimlər bulunurdu hərdən. Ona görə həmin məşhur sözə də özə əlavə edirdi. Sərdar müəllim, indi siz danışdıqca o məsələni. Mən bir epizodu xatırladım. İllər əvvəl verilişlərimin birində Əlbaba Məmmədov qonağı idi və deyir, bilirsən necə oldu mənim mahnı yazmağım? Özü bu söhbəti açdı. Deyir, gənc idi, filarmoniyaya gəlmişdik. O vaxtı da deyir, solistlər Şövkət Ələkbərova, Gülağa Məmmədov. Və hamı deyir, bəstəkarlar yazıb bunlara mahnı verirlər. Səid Rüstəmovdan tutmuş, birinci bunlar oxuyur, sonra deyir, möhürünü qoyurlar, biz başlayırıq oxumağa. Mən də deyir, istəyirəm, təzə bir nəfəslə özüm təzə bir mahnı başlayayım oxumağa, amma deyir, mahnıları bunlara verirlər. Bax, belə oldu deyir, mən başladım mahnı yazmağa və o mahnıları oxumağa. Əlbaba müəllimin o deməyi, onun gözəl bir sözü vardı ki, xanəndəni təzə saxlayan təzə mahnıdır. Hə, o deyir, o ehtiyacdan yaranır. Ehtiyacdan. O özü də istəyir, doğrudan da hər televiziyada çıxışında bir təzə mahnı oxumaq və yaxud hələ hər toyun özündə bir gözəl təsnif oxumaq, təzə qəzəl demək, bu əlbəttə maraq doğurur. Sonra görsən, o biri məclislərdə, Əlbaba müəllim, siz o filan vaxt belə bir şey oxumaq, onu bir də oxuyun. Yəni, xaric edir, cəmatın yadında qalır, onun tələb olunur xalq tərəfindən. Bizim indi daha bir ifaçı qonağımız var, bu Əlbaba Məmmədovun tələbəsidir. Babək Quliyev, xanəndə Yanan Ürəyim adlı mahnını oxuyacaq bizim üçün, buyursun. Mənim eşqimə şübhə eyləyən, ey mənim eşqimə şübhə eyləyən, səninlədir, səninlədir bir cəinan ürəyim, səninlədir, səninlədir bir cəinan ürəyim. Sevgilim, mən tək sevərmim. Məyər aşıq, məyər aşıq, sən təkrardan dönərmim. Məyər aşıq, məyər aşıq, sən təkrardan dönərmim. Sönərmi? Mehmet
məhəbbət eşq ilə yanan ürəyim, məhəbbət eşq ilə yanan ürəyim. Sən mənim eşqim, sən məhəbbətim sən, hazına məmlilən əmrəyə sən. Mənim eşqim, sən məhəbbətim sən, hazına məmlilən əmrəyə sən. Vəfalı yar bir gün səni görməsən, vurar birdən birə vuran ürəyim. Vurar birdən birə vuran ürəyim, vurar birdən birə vuran ürəyim. Məhəbbət eşq ilə yanan ürəyim, vurar birdən birə İstəyirəm tələbəsi kimi Əli Baba Məmmədovun bir-iki kəlmə bir xatırlayasan. Səhət Məmmədə, təşəkkür edirəm dəvətiniz üçün. Əli Baba müəllimin mənim üzərimdə zəhməti çox böyükdür. Konservatoriyada, bakalavrda 4 il Əli Baba müəllimin sinfində dərs almışam. 2 ildə magistr təhsil almışam. Əli Baba müəllim həm müəllim idi, həm də mənəvi valideyn idi. Yəni mənim üzərimdə çox böyük zəhməti olub. İstər muğam müsabiqəsində, istər təhsil sistemində, istər yol göstərmək barədə. Hər zaman tələbələrinin yanında olubdu bir, və mən də onun o dərs üslubun, bacardığım qədər dərs üslubun və həyat baxışını, həyat tərzini tələbələrimə çalışıram ki, tətbiq edəyim. Gözəl, uğurlar olsun, olun, təşəkkür edirik. Bax, indi biz Əli Baba müəllimin tələbəsini dinlədik. O tələbələrini çox sevirdi, tələbələri də onu çox sevirdi. Hətta Nazim müəllim, dərsdən sonra tələbələr, dərs vaxtı bitib tələbələr getmirmiş, eləmi? Yəni, o qədər münasibətlər var idi. Bizdə... Xanəndə ixtisasında əvvəldən belə olub, fərdi dəstidə, gərək tar kəmansa, Vamiq müəllim tar dəstidə isə fərdi dərs keçirik. Ona görə mən müəllim demirəm, həmişə deyirəm, ustadın kim olub? Çünki doğrudan ustad fərdi dərsdə həm onun şəxsiyyəti ilə, həm onun dərsi ilə, həm məişəti ilə də soruşur ki, harada qalırsa, neysə. Əli Baba müəllimin sinif həmişə dolu olardı. Bütün xanəndələrimizdə belə olub, Vamiq müəllim vaxtı ilə bir tələbə görürsən, bir neçə müəllimin sinifində istəyir ki, əyləşsin, ona da qulaq açsın. Hətta vakalda bizdə tələbə var idi, Əli Baba müəllimin sinifində gedib muğama qulaq açırdı. Tələbələri onu sevirdi, o da tələbələri sevirdi. Əli Baba müəllim elə sənətkar idi ki, mən şəxsən özüm onun elə təsrifləri ilə musiqiyə gəlmişik. Burada çox təsrifləri səsləndi, ancaq onu... Sar təsrifi vardı, çarca təsrifi. Sevgilim el bilir, mən əhli dərdim. Əbdə olan təsrifi. Evet. Ona görə onun mahları sevilirdi ki, xalq ruhunda yazırdı. Bir də əsas o qəzəllə, musiqi burada harmoniya təşkil edirdi. Qulaq asılırdı, sözlər aydın idi. Həm özünün ifasında, həm də başqalarının ifasında. Müəllimin fəaliyyəti həm Əsas Zeynalı məktəbində, Həm də Bülbül adlı məktəbdə o balaca uşaqlarla biz dəfələrlə onun konsertlərində iştirak eləmişik. Qayğı göstərib, onların işə də düzəlməyinə, məişəti ilə maraqlanıb və ustad sənətkar olub da. Mən Əli Baba müəllim. Bir xanəndə, həm də bir insan kimi yetişdirməsində tələbələrin yəni həyatında onun rolu böyük olurdu. Məleyh xanım Əyyubovanın söyləmək istədiyi fakt var. Buyurun, Məleyh xanım. Deməli, bir neçə il bundan əvvəl Dəşti muğamını istəyirdim oxuyub lentə yazdırmaq. Təbii ki, mütləq Əli Baba müəllimlə bunu mütləq yəni, istəyirdim ki, eşitsin, qulaq assın və öz razılığını bildirsin. Və Əli Baba müəllimlə belə danışdıq, bir gün qonaq oldu bizdə. Gəldi, oturduq, elə söhbət oradan buradan. Əli Baba müəllim də bilir ki, hamı bilir ki, mənim yəni, muğam müəllimin qul əsgərov olub. Və Qulu Əsgərov da həmişə həm bəstəkar olub, həm müğənni, ifaçı, xanəndə, bəli. Və biraz Qulu müəllimlə danışdı, danışdı, sonra bəli, həm də dost olublar. Danışdı və sonra acıqlı bir sifət aldı, dedi ki, mən Qulu müəllimlə bir müddət küsülü qalmışam o vaxtlar.
Bizə də maraqlı gəldi ki, Əlbaba müəllim, hadisəni danışın. Dedi ki, mən hər zaman gənc vaxtında Qul Əsgərov mahnılarını oxuyurdum. Çox sevirdim yəni o mahnılarını. Həmişə o mahnılarını oxuyurdum. Hələ onda deyil, bəstəkar deyildim. Və bir gün belə bir məclisdə Qulu mənə bir mahnısını hədiyə elədi ki, bunu oxuyarsın. Elə xoşum gəldi, deyir mahnıdan. Dedim ki, hə, oxuyacağım. Belə məclisdən ayrıldıq, bir müddət keçdi üstündən, deyir. Bir gün qayıtdı ki, Əlbaba, mahnını özüm oxuyacağım, vermirəm sənə. Deyir, dedim ki, ay Qulu, sən nə danışırsan? O mahnını mənə hədiyə elədin, qutardı getdi də. Deyir, dedi, belə dünya dağla, mahnını özüm oxuyacağım. Deyir, gəldim evə, oturdum, indi əsəbləşmişəm. Deyir, papağımı qoydum qabağıma, düşündüm ki, ay Əlbaba, sən özün mahnı yaza bilməzsən. Yəni, həmin gündən deyir, başladım mahnı yazmağa. Və başladım, deyir, özüm öz mahnılarımı oxumağa gördüm, aha, birin yazıram, əla, ikisini yazıram, əla. Belə-belə deyir, mahnılarım deyir, yarandıqca Quludan getdim, barışdım. Dedim, sağ ol Qulu, sən məni bəstəkar elədin. Sən mənim əlimdən o mahnını almasaydın, mən bəlkə bəstəkar olmazdım. Yəni, doğrudan bu da belə bir faktdır ki, yəni. Bəlkə siz də bugün məclisimizdə gözəl bir mahnı oxuyasınız. Və həqiqətən doğrudan o dəşti muğamının içərisindədir, o dəşti təsnifi. Mən o dəşti təsnifini də zapis eləyəndə studiyadan zəng elədim Əlbaba müəllim, qulaq asın. Çünki baxmayın da, indi biz sənətkarlar çox vaxtı mahnılara biraz dəhşilik veririk, tam yəni belə toxunmuruq, amma haradasa biraz lazımdır da, bir dəhşilik verəndə onu onun özüylə məsləhətləşirdik. Dedim, Əlbaba müəllim, qulaq asın, əgər xoşunuza gəlməzsə, mən oxumayacağım. Dedi ki, əla, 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 yəni sözüm onda yox və bayaq Vamiq müəllim bir söz dedi ki, bu dəşti təsnifinin sözləri və musiqisi, sən demə, Əlbaba müəllimin özünün imiş. Mən də elə bilirəm, Vahid, Əliağa Vahidindir, deyəm, elə gər hamı elə bilir ki, Əliağa Vahidindir, belə bilirdim. Ruhu yaxındır. Hə, ruhu yaxındır, bəli. Və dedim ki, Əlbaba müəllim, bundan indi müəllif kimi də, yəni qeyd eləyəcəm, musiqisi sizin sözləri Əliağa Vahidindir. Yox, nə danışırsan? Musiqisi də özümündür, sözü də özümündür. Yəni, onda mən bildim ki, həqiqətən, yəni doğrudan da o dəşti təsnifinin... Musiqi. Mükəmməl, mükəmməl. Radyonun qızıl fondunda saxlanan musiqilərindən biri, Dəşti Təsnifi. Buyurun, İlqar müəllim. Əlbaba müəllimin sənətində iki dənə detal var ki, mən onu xüsusi toxunmaq istəyərdim. Birincisi, ümumən muğama aiddir, ikinci sırf əruzla bağlıdır. Və Əlbaba müəllim kimi sənətkarlar məhz öz bəstələri ilə və ifa tərzləri ilə muğamın həmin o fərəh ruhunu gücləndirdilər. Yəni, pozitiv verdilər. Amma qəribədir ki, biz nəyə görə Azərbaycan muğamını həmişə fərqləndiririk və özünün daha inkişaf elədiyini göstəririk. Biz qonşu ölkələrimizə baxsaq, onlarda o istiqamət hələ də matəm musiqisinə yaxın avuhavada qalıb. Yəni, onlarda o fərəh motivləri demək olar ki, yoxdur. Və o fərəh motivlərini, pozitiv enerjini, həyat eşqini bizim muğama gətirən insanlardan birincisi deməzdim, yəni biri də, qabaqda gedənlərdən biri də Əlbaba Məmmədov idi ki, onu həmin o matəm abu havasından uzaqlaşdırıb bir həyat eşqi gətirərək. Heç nəyi dəyişmirdi ki, model qalırdı, ifa tərzi qalırdı, boğazlar qalırdı, amma daxili energetikası artıq pozitivə tərəf yönəlirdi. O, onun daxili energetikasıydı, ora gedirdi. Və bir də çox maraqlı bir şeydir ki, bizdə əruz şeirləri ki var, qəzəllər, istər Füzuli olsun, istər Vahid olsun, ümumiyyətlə, əruz üstündə yazılan şeylər. Bunlara bizim bəstəkarlarımız nadir hallarda müraciət ediblər. Və müraciət elədiklərin əksəriyyətində də əruzun ritmini, qəzəlin öz ritmini sındırıb, onu bir özlərindən bir melodiyaya salıblar. Cəmisi 3 nəfər bizim bəstəkarımız var ki, bunlar əruzun ritmini saxlayaraq onun üstündə melodiyanı qura bilirdilər. Bu, asan bir şey deyildi. Bu, bir Üzeyir Acıbəyov idi. Bu, romanslarında filanında görürsünüz. Melodiya var. Amma melodiya əruzun ritmi üstündədir. İkinci Cangir Cangirov idi. Üçüncüsü Əlbaba Məmmədov idi. Ki, bu, onu elə otuzdururdu ora ki, nə bəhər pozulurdu. Və onun da üstündə melodiya gəlirdi. Və onun sirrini bir dəfə ondan soruşdum. Niyə görə? Çünki Üzeyir bəy ilə Cangir bəy bunu eləyirdi. Bunlar o... Ali konservatoriya, bəstəkarlıq təhsili keçmiş adamlar idi və əruzu da bilirdilər, qəzəliyyatı bilirdilər, onu uyğunlaşdırırdılar. Amma bilirdim, axı, Əlbaba müəllim, yəni indi hamımız bilirdik ki, o xətti keçməyib, bu içərisindən gəlib. Dedim, əmi, indi 50% heca şeirləri üzərindədir mahnıların, amma əksəriyyatı qəzəllər üstündədir, əruz üstündədir. Sən necə eləyirsən ki, yəni, həm onun ritmini tutursan,
həm də ki melodiya gəlir üstünə və o melodiya bunun ritmini pozmur. Dedi barda çoxun üstündə eləyirəm amcım. Böyle çatmadı mənə barda çoxun üstündə nədir? Qayıtdı ki mən maşınla gələndə həmişə o şeiri deyirəm də o vaxt uzaq bölgələrə, xeyir işlərə gedirdilər, gəlirdilər. Süşanın arxasından deyil həmişə deyir o barda çoxdur onun ritmini vura-vura. Və melodiyanı onun üstünə elə qoyuram və o ritm də məni qoymur əruzdan çıxmağa. Gözəl ritmi var, nağara çalan olmuşdur. İndi bunu zarafatca bilir. Ancaq siz bayağı Cangir Cangirin adını çəkdiniz. Doğrudan da hər bir sənətkar üçün onun yaşadığı mühitin olmağı çox vacibdir. Əlbaba müəllimin gəncliyi də elə mühitdə idi ki, gözəl sənətkarlar vardı. Musiqidə Cangir Cangirov çox böyük simadır. Deyək ki, xalq musiqisində Əhsən Dadaşovun olmağı çox böyük şərt idi. Əhməd Bakıxanovun, Bəhram Mansurun, bütün bunlarla Əlbaba müəllimin əlaqəsi var idi. Cangir Cangirovun Köroğlu filmində bir çətin mahnı var, Aşıqcınunun mahnısını. Bunu mən inanmıram, indi kim soxuya bilər? Buyuruz. Deməli, 2000-ci ildir, Sərdar müəllim. Mən bizim... Heydər Əliyev sarayında solo konsert hazırlayırdım və elə bir ki, muğam konserti ilk idi də, bir xanım xanəndə olar ilk konsert idi. Və Sərdar müəllim bu saat qeyd elədiyi o ki, Köroğlu filmində Aşıqcının mahnısı. Deməli, orada düşünmüşdüm ki, konsert belə olmasın, bir nömrə oxu, get, oxu, get, kompozisiya şəklində olsun. Və burada bir bayaq Şiraz kompozisiyası hazırladım. Mən oxumuşam Sərdar müəllim. Həmin o konsertdə, çox gözəl konsert idi. Və o zəng vurdum Əlva müəllimə yenə. Əlva müəllim, bəs orada deyirsə, hardan mı yadımda qalıb? Mənim özüm necə mahnı qəti yadımda deyil. 50-ci, 60-cı illərdə çəkilən filmdir. İndi kimsə deyir, Əlva müəllim, məsələn, nə bilim, səs belə filan. Orada elə bir tanallıqda oxuyub. Sərdar müəllim yəqin ki, bilir. Yəni, məsələ Cangir Cangirov, görün ki, ona həval eləyib o filmdə o Aşıq Cununun mahnısını oxumağı ki, orada elə bil Aşıq Köroğlu döyüşə gedəndə o Aşıq Cununun qarşıda qoşunun qarşısında gedib o mahnını ifa eləyir. Dedim, mən bu mahnını ifa eləmək istəyirəm. Dedi, oxu da, elə sənin mahnındır bu. Bəs necə, mən istəyirəm sənin ifanda onu eşidim, filmdir, mən gedim kimlə tapım ki, o filmi versinlər, mən onu öyrənim. Dedi, inan ki, o heç mənim özümdə də yoxdur. Amma deyən bir variant var. Deməli, biz bilirik də, yəni ki, mənim sənət dostlarım da bilir, bizim ən gözəl arxivimiz İrandadır. Orada bizim fanatlarımız, sənətimizi sevənlər, orada elə bir ailə olmaz ki, bizim hər birimizin orada musiqiləri, yəni bizim bəlkə evimizdə, arxivimizdə olmayan şeylər orada var. Dedi, bir dostum var, mənim ifamda onu o vaxt belə idi də, 22 il bundan qabağa danışıram. Balaca kasetlər orada var. Qoy görüm onu mənə göndərə bilsə, mən onu sənə verərəm. İnan, o qədər məsuliyyətli idi. Yəni, belə insan idi də, necə deyil, insan kimi insan. Onu tapdı, həmin o kaseti verdi mənə, mən onu öz ansamla onu düzəltdim və orada həmin o konsertdə başlayıq eləyib. Yəni, mən onu Əlbəm müəllimdən sonra, mən o çox çətin, çox çətin bir əsərdir. Heç başqa adamın ifasında doğrudan olmamışdır. Bizim xanəndələrin çoxu daha çox, məsələn, dəstgah şəkilində oxuyurlar tarixən. Amma barmaqla sayılacaq bizim xanəndələrimiz var ki, eyni zamanda təsnif mahnı janrına müraciət ediblər. Məsələn, Xan Şuşunski, deyək ki, Qul Əsgərov, Əlbaba Məmmədov, İslam Rzayev və digər. Və Əlbaba müəllim eyni zamanda həm dəstgahlarla yanaşı, həm özü mahnını yazıb, həm də mahnı janrına təsniflərə çox yer. Ona görə də bax, bu günləri hansı dəstgaha qulaq alsın, sonra da Əlbaba müəllim təsnifləri var. Yəni, o xoşbəxt sənətkardır ki, məsələn, indi bu günlər Səkinə xanım da təbii ki, o sənətkarlardandır ki, elə Məli xanım özü də burada. Yəni, mən özüm də təbii ki, çalışıram ki, eyni zamanda biz, çünki o mahnı qısa olduğuna görə 3-5 dəqiqəlik, tamaşaçı daha tez onu mənimsir və qulaq asır. O həm də çox belə həyat sevər, bayaq da burada səsləndi, həyat şövqü çox güclü idi onda. Bəlkə də onun oğlu rəhmətlə getməsəydi. Mən düşürdüm ki, 100 yaşayacaq, 100-100 faiz yaşayacaq. Çünki ağlı başında hər şey qayda, sağlam adamı gəlbə müəllim. Həm də özünə çox diqqət eləyirdi. O sağlamlığına, qidalanmasına, hər şeyinə diqqət eləyirdi. Ömrünün son günlərinə qədər də bizim Milli Konservatoriyada əlbəttə ki, işlədəm də bizim fəxri professorumuz idi o.
Ve Siyah Şaman dedi ki, Əlbəm, sən ne vaxt istəyirsən gəl, ne vaxt istəyirsən gəlmə, elə sənin adın burada gitsin, sənin hərdən bir gəlməyin bizə lazımdır əlbəttə. Doğrudur, doğrudur. Məsum, mən bir faktı istəyirəm, vurğulayayım, bax indi yəqin razılaşarsınız. O son illərdəki əsayla gəzirdi ya Əlbəbə müəllim. Yəni ona baxırdın əsayla, o əsa ona köməkdən daha çox sanki bir ağayanalıq gətirirdi. Onun da qəribə bir təqdimatı var idi, onunla da elə gəzirdi. Adam valla bakırdın ki bu adam əsaya hürmet getirir, bu adam özüne hürmet getirir. O da bilirsiniz necə kömək kimi yox, onu da bir ağayana edirdi o. Elbette ki, o da bir bacarıq. Eyni zamanda Əli Baba Məmmədov çox az bəstəkarlardandır ki, onun yaradıcılığında vətən haqqında mahnılar çox yer tutur. Və indi studiyamızda müğənni Mirələmov Vətən Yaxşıdır mahnısını oxuyacaq. Son zamanlar bu Xudayarın təsnifi kimi yaddaşlarda qaldı. Mütləq bugünkü verilişimizdə səslənməli. Bəli, özü də xeyir duasını verdi ki, qoy olsun Xudayarın təsnifi kimi. Buyurun Mirələm. Dumanlı dağların başında durdum. Dumandan özümə bir xeymə qurdum. Dumanlı dağların başında durdum. Dumandan özümə bir xeymə qurdum. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar içində duman görünür, duman görünür. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar içində duman görünür, duman görünür. Xəzər dəniz itə eşqimlə coşdu. Xülyalar içində sanki bir huşdu. Xəzər dəniz itə eşqimlə coşdu. Vətən arzusuyla nəğmələr qoşdum. Tufanlar gözümdə dastan görünür, dastan görünür. Vətən arzusuyla nəğmələr qoşdum. Tufanlar gözümdə dastan görünür, dastan görünür. Sevgili yarım vətənimdir. Arzum diləyim sevgili yarım vətənimdir. Eşqim həvəsim nazlı nigarım vətənimdir. Mən Azəri evladıyam, aləm bunu bilsin. Mən Azəri evladıyam, aləm bunu bilsin. Odlu ürəyim, odlu ürəyim, dövlət varım, vətənimdir. Deyirlər bülbülə çəmən yaxşıdır, İnsan üçün lalazar vətən yaxşıdır. Vahid sorma vətən nədən yaxşıdır, adı gəlcək könlüm dastana döndü, dastana döndü. Vahid sorma vətən nədən yaxşıdır, adı gəlcək könlüm dastana döndü, dastana döndü.
Gözəl. Çox sağ ol. Bizi izləyən tamaşaçılarımızı salamlayıram. Həqiqətən Əlbaba müəllimin təsnifləri nə qədər Azərbaycan musiqisi var, sənətkarları var, yaşayacaq. Bir daha ruhu şad olsun böyük sənətkarımızın. Təşəkkür edirəm. Təşəkkür edirik. Və verilişimizin bu anında görkəmli sənətkarımız, yenə də ustad sənətkarlarımızdan biri, Münsiflər Heyətinin daha bir üzvü Arif Babayev, Respublikamızın xalq artisti, onun müsahibəsi var Əli Baba Məmmədovla bağlı. Gəlin baxaq. Əli Baba Məmmədov haqqında çox danışa bilərəm, amma bura sığmır. Əli Baba Məmmədovla mən 1962-ci ildə tanış olmuşuq. Və hər zaman da mənlə ünsiyyətimiz olub. Həmişə mehriban adam idi. Və 2005-ci ildə müsabiqələrin başlanması demək. Orada müsabiqələrdə hələ oturduq yan-bayan. Və düzü-düz əri-əri deyirdi. Və bağışlamırdı. Deyirdim ki, Əliş deyirdim ona. Dedim, Əliş. Başına dönüm sənə, belə olmadı, cavandı da, səhv olar. Yox, deyirdi. Öyle emosional danışırdı. Geçsin, o gəlsin, gəlsin de, bura hazırsız, nə gəlib belə. Maraqlı adam idi. Şehir bir yerdə oturmuşuq, çox lazımlı bir adam idi. Sonra Əlbaba Məmmədov belə belə deyir, o musiqi ilə yoğrulmuş adamdı. Onun vətənpərvərliyi haqqında çox mahnılar var, 100-dən artıq mahnılar var. Bu sənətdə onun əməyi çoxdur. Mahnılardan əlavə o müəllimlik fəaliyyəti də çox gözəldir. Çoxlu-çoxlu tələbələri var. Tələbələr yetişdirir. O tələbələr məsələdir, hansı ki, cavan uşaqlardır. Yaxşı oxuyurlar. Bu da onun bir tərəfidir. Həmi pedagog kimi, həmi bəstəkar kimi, həmi xanədə kimi. Hər tərəfli bir adam idi və mən onu çox istəyirdim və mənə də mənə Əliş deyirdim, deyir ki, bir sənə var. Birdən işlərini də mən qoymurdum, dayan. Mən iki nəfər belə, o MSN-lə danışdığı yerdə belə gördün ki, dayanır. Mən üç nəfər demişəm. Xan səsi, Yaqub səsi, Məmmədov. Allah rəhmət etsin hamısına. Bir də Arif Baba səsi. Əli Baba haqqında şirap-şirap danışmaq olar. Allah onu rəhmət etsin, qəbir nuruna doğsun, o aramızdan getdi. Heyf indi. Bu dəfə müsabiqədə onun yeri boş qalır. Bəli, Allah rəhmət eləsin. Bugünkü verilişimiz artıq sona doğru gedir. Əli Baba müəllim bu dünyadan köçdü. Amma o gözəl mahnılarını, gözəl bəstələrini bizə miras qoyub getdi. Və hər dəfə bu mahnılar səslənəndə o yada düşəcək, xatırlanacaq. Ruhu şad olsun. Amin. Və Əli Baba Məmmədovun özünün çox tez-tez səsləndirdiyi bir qəzəl var idi. Deyirdi ki, qalxanda fərəhindən toy bayram edir insan. Enəndə qəm sazını çalır, inlədir insan. Dincəlməyir bir anda, yay dağda, qış aranda. Həyatı anlayanda həyatdan gedir insan. Bilirsinizmi, həyatdan getsə də Əli Baba Məmmədov, amma o yaşayır irsi ilə, külliyyatı ilə, şəxsiyyəti ilə və bütöv tam bir yaradıcılığı ilə. Ruhu şad olsun. Səkinə xanım, nə ifa edəcəksiniz? İstəyirəm bu mahnı barədə də deyim ki, bu istər mənim indi ifa elədiyim mahnı, istər də mənim sənət dostum Məsum İbrahimovun ifa elədiyim mahnı elə bilib Əlbaba müəllimin son məhsullarındandır. Və o deyirdi ki, mən bu mahnıları düşünmüşəm, yəni mənə verdiyi mahnını mənim üçün, ona verdiyi mahnı da onun üçün düşünmüşdü və mən əlbəttə ki, onun istəyi ilə, arzusu ilə bu mahnı araya ərsiyə gətirdim.
neçə gün ki əmr edərsən axıda çok asaldı eydi eydi neydik neydik ne yerdeydik nece gelmişiz cehane onu der ki kıl fikirler sen özün Let's see.